Salam dostlar, hər vaxtınız xeyirli olsun. Bugün 4 avqust 2023-cü il, sizinlə yenidən görüşürük və bugün Rainbow sortu haqqında sizinlə danışmaq istəyirəm. Bu gördüyünüz gözəl sort, demək, gözəl salxım Rainbow'un salxımlarıdır. Məşhur Ukraynalı seleksiyacı Kaluginin şedevrlərindən biridir. Doğrudan da şedevrdir. Belə tez yetişen qara üzümlərdən belə iri giləli üzüm çox iri giləlidir. Doğrudan da mən bunu belə bilmirdim. Bu Tingin ikinci ilidir cəmi cümlətanı. Yəni keçən il apreldə yerə köçürtdüyüm Tingdir. Bu il bunun ikinci ilidir və belə iki dənə siqnalka verib, iki dənə siqnalka salxım verib. Gilələri çox iridir və ən əsası çox tez yetişəndir. Artıq bir 10 gün bundan öncə bu hazır idi. Tam şəkər gəlib, çox da gözəl şəkəri var, gözəl şirinliyi var. Demək, Rainbow sortunu Kalugin Velika və Kardinal Velika və Talisman sortlarından alıb və ortaya çox gözəl bir demək, sort çıxıb. Gilələri 20 qramdan yuxarı olur bəzi gilələri. İndi bu, yenə deyirəm, siqnalkada üzüm özünü hələ elə də bildirmir, sort tam özünü göstərə bilmir. Cəmi cümlətanı ikinci ilidir bunun və ilk salxımlarıdır. Mən bilmirəm, bundan da böyük salxımları internetdə yəni var, Ukraynalıların çəkdiyi, bundan da böyük salxımlar var. Gilələr yəqin daha da böyük olacaq. Gilələri doğrudan iridir. Baxın, iri giləsini bir qopardım buradan. Göstərim kibrit qutusu ilə müqayisədə. Baxın, belə iri giləsi var. 4 cm qədər gilənin uzunluğudur. Böyük iri giləli bir sortdur. Və çox gözəl də şəkər yığır. Yəni, bilirəm, bizdə insanlar üzümün şəkər yığmağına daha çox önəm verirlər. Və mənim çox xoşum gəldi. Çox gözəl, yaxşı şirin üzümdür. Xəstəliklərə davamlığı, yəni elə bir xəstəlik görməmişəm bununla qeyri-adi bir nəsə. Ümumi standart obrabotka olunub, bağa hamısına nə dəyibsə, neçə dəfə olunubsa, yəni bu da onların içində obrabotka olunub və tərtəmizdə məhsulunu yetişdirib. Çartlama, partlama, gilələrdə belə bir şey yoxdur. Rainbow sortu, Rainbow hibrid forması haqqında danışdıq. İki cinsli üzümdür. Tozlama ilə bağlı bunun heç bir problemi olmur. Başqa nə deyə bilərəm? Nəsə bu sort haqqında bilmək istədiyiniz, soruşmaq istədiyiniz varsa şərhlərdə yazın. Bir də dostlar, yaddan çıxarmayın. Sentyabrın 1-nə qədər lotereyamız davam edir və bütün videoların altında çoxluca şərh yazın ki, hər videoya görə bir ədəd avatar tingi oynanılacaq sentyabrın 1-də və hər videoya görə bir nəfər qalib seçiləcək. O qaliblərə hərəsinə bir ədəd avatar tingi veriləcək. YouTube-da mənim kanalımda olan bütün videolara, bugünə qədər olan, bugünə qədər yox, sentyabrın 1-nə qədər qoyulacaq videolar da daxil olmaqla hər bir videoya bir ədəd avatar tingi hədiyə eləyəcəm. Aktiv olun rəylərdə. Şərh yazın, komment yazın və sentyabrın 1-də qalib olun. Bir daha hər birinizə xoş günlər arzulayıram. Rainbow hibrid forması haqqında danışdıq bugün dostlar.